Hadisə Ləvəngi dairəsində qeydə alınıb. 28 yaşlı Məhərrəm İsazadə fəaliyyət göstərdiyi bərbərxanaya daxil olub. Bərbərxananın işıq lampasını yandıran zaman partlayış baş verib. Nəticədə Məhərrəm İsazadə yanıq xəsarət alıb. Xəsarət alan şəxs Lənkəran rayon mərkəzi xəstəxanasına aparılıb. Təcili yardım şöbəsinin yanı xəsarətlərə müraciət eləmişdi. Xəstənin ilkin diagnozu hər iki əlin 2-3-cü dərəcəli və üz nahiyəsinin 1-2-ci dərəcəli termiki yanıq diagnozu ilə xəstəyə ilkin cərrahi müdaxilə olundu, sarğılar qoyuldu və xəstə cərrahi şöbəsinə köçürüldü. Xəstənin vəziyyəti orta ağırlıqdır. Qeyd edək ki, araşdırma zamanı partlayışın səbəbinin bərbərxananın yaxınlığından keçən qaz borusundan sızan qaz olduğu müəyyən olunub. Faktla bağlı araşdırma aparılır. İlqar Mustafayev, İlqiz Abdurrahmanov, Dünya TV.